Bax, hər zaman biz belə deyək, narazıçılıq edirik ki, bizim futbolçular məhsul ölkə xaricində çıxmır. Siz çıxdınız, işlədiniz, amma indi ölkəyə qayıtmışsınız, belə deyək. Hal-hazırda da işsizdir, belə deyək. Bəs problem nədir ki, biz xaricdə işlər halda məhsullarımız olduğu halda biz yenə sizə hələlik iş vermirlər. Yəni problemin kökü nədədir sizcə? Çox gözəl sual verirsiniz, Cavid bəy, bir söz deyim. Baxın, Gürcistanda işlədiyim müddətdə klublar daim münasibət saxlayır, əlaqə yaradır. Yəni mən orada işlədiyim müddəti deyim, orayla buranın əlaqəsini deyim də sizə də. Yəni fərqini deyim. 2 il orada Qardabayla çalışdığım müddətdə Azərbaycan Super Liqinə 3 oyuncu verdim. Gürcistan millisinə də 2 oyuncu. Deməli Gürcistandan bura Tomas Tsatsikladzeni gətirdim o vaxtı. Samir Əliyevin vaxtında Sabah komandasında. O burada oynayandan sonra Gürcistanda milli takıma dəvət aldı və orada Qardabanda da bir dənə Elsan Azərbaycan uşağı vardı. Onu da milliyə getdi, yəni Qardabandan. Və hal-hazırda da 15 milli komandanın Gürcistan kapitanıdır. Yəni 2 il müddətində Qardabursan bölgəsində Qardabur. Gəlin salda yayım ya. Baxın. Yox, gələcəm bura. Qarabağ, Qarabağ klubu uğur qazanır, ölkə başçısı onları qəbul eləyir. Rövnə Qabdullayev, Afan prezidenti hər zaman bildirir ki, futbola böyük diqqət var. Biz demirik diqqət yoxdur. Yaxşı, biz buna razılaşırıq. Eyni zamanda İlxan Məmmədov, Ramim isə bizim futbolun baş bilənləri. Sizcə onlar niyə bəs bu işlərə qarışmırlar ki, məsələn, bildiyimizə görə bir neçə futbolçunu ölkə xaricə göndərməkdə bunların rolu olub. Birbaşa İlxan Məmmədovun rolu olub ki, dəstək göstərib futbolçu xaricə getsin. Və siz də məşqçi kimi, belə deyək, gənc məşqçi kimi, belə deyək də, ölkə xaricində işləmisiniz, amma bu gün sizə klublarda iş vermirlər. Bir şey deyim, bu gözəl vurusu yox. Belə deyək də, Cavid bəy, AFFA idarə edici qurumdur. AFFA klubun işinə qarışmır. Yəni sağ olsunlar ki, dəstək edirlər, Azərbaycan futbolçu gedir xaricə oynayır. Məsələn, mən Gürcistanda işlədiyim müddətdə bir 30-a yaxın menecerlə əməkdaşlıq edirdim. İndi hal-hazırda ola bilər, yenə Gürcistandan dəvət ola bilər, Super Liqdən danışıqlar gedir. Bilirsiniz, orada menecer işləyir, burada menecer qüvvəsi zəifdir. Yəni Azərbaycandan futbolçu xaricə çıxmaq şansı biraz azdır. Məsələn, mən Gürcistanda olduğum müddətdə daim Azərbaycanın futbolçuları gətirdim, bildiyiniz kimi. Hətta Potidə olanda da burada bir iki futbolçu ilə danışdım. Onlar burada regionda oynamağı məsləhət bildilər. Ad istəmirəm, nə çəkim. Nəinki gedib Gürcistanda Super Liqa oynamaqdan. Yəqin maddi məsələlər rol oynayır. Yox, maddi məsələ yox, qardaş. Burada da pul verir, orada da Super. Orada bir şey var ki, daim azarkeş təzyiqi var. Burada komanda uzur, baş məşqçi tərif gedir. Amma belə şey yoxdur. Bəs səbəb nədir buna? Səbəb, necə deyim sizə, belə bilinmir, səbəb siz də bilirsiniz, mən də biləm, demək istəmirəm. Bir məşqçi ki, 3 oyun uduzur, istifa vermirsə, deməli burada futboldan danışma mümkün deyil. Məşqçi uduzmalıdır ki, yerinə başqa bir məşqçi gəlsin uduzan kimi də. O məşqçi bəlkə daha yaxşı nail edəcək. Həmin şeydə, məsəl üçün, mən milliyə namizə etdiyim vardı, milli yığma komandaya. Namizə etdiyim vaxtı gənc məşqçiyəm də məsələn, Azərbaycanda yeganə məşqçiyəm ki, İranın Super Liqasında, Gürcistanda, Türkiyədə nəm bir çox yerlərdə çalışmış məşqçiyəm və praktikam da var. Elə uşaqlar var ki, daha yaxşıları da gəl cəlb etmək olar. Bir də məşqçi gözü iti olmalıdır da. Məsəl üçün, bir üstə deyim deyə, 2005-ci ildə ilk dəfə 15 komandasını yaradıcı mən olmuşam. Azərbaycanda mini futbol komandasının 17 yaşlar, ilk dəfə dünya çempionatı kimi bir şey keçirildi Moskvada, ora mən aparmışam. O vaxtı mən 15 yığanda, baxın, Cavid İmamverdiyev, Ahmet Quzayda, Noruz Məmmədov, Noruz Ələkbərov, Kamil Nurəhmədov, bu kimi oyuncuların üzrə çıxmasında mənim rolum vardır. Hal-hazırda da milli yığma komandada, baxın, Səlahat Ağayev mənə tapındımdır, Rəşad Əzizlidir, qapçı, sonra Röyşən Hüseynli, A milli takım, futzalda, Faiq Əliyevdir, milli komandada, Rəhmov Şəhriyardır, millidə, Abbas Hüseynov, Qarabağ Ağadamda, Ülvi İskəndərov, Sumqayıtda, daha bir çoxlarını saya bilərəm. Bunlar hamısı mənim yetirmələrim. Tellur Mütəllimov milliyə çağırılmışdı, o da Ziran oyuncu. Bunların yetişdirən məşqçi Adil Mahmudov sadəcə klublar biri zəng eləmiş ki, Adil mən, bəlkə bizdə yeni nailiyyət lazımdır, bəlkə bizdə yeni futbolçu üzə çıxmağa kömək eləsən. Belə dəvət olmayan yerdə mən özüm də təəccüblənirəm ki, yəni belə bir şey ola bilər. Bir şey deyim, Inter futbol klubunun indiki keşlə, akademiyasının Adil Mahmudov yaradıb. Dinamo Bakı, əvvəl indi Bakı vardı, onun 2-3 futbol məktəbini Adil Mahmudov, yəni bir də Arif Əmirxanovla bir yerdə çalışıb yaratmışıq. İlk dəfə qız komandasının Azərbaycanda, yenə komanda 98-ci ildə 8 mart Asim Xudiyev vaxtında o ilk dəfə qız çempionatı keçirdi. O komanda ilk dəfə Azərbaycanda qız komandasını da mən yəni çempionata buraxmışam. Bunlar hamısı Adil Mahmudovun adı ilə bağlıdır. Hal-hazırda da dəvət yoxdursa, deməli problem var. Bir dənə Super Liq takımı, məsələn, komandası Azərbaycanda və yaxud da 1-ci liqdə. Biri demir ki, bəlkə gələsən komandaya çalışasan, belə bir təklif yoxdur. Hətta sizə deyim ki, gözləyirəm ki, birdən ola bilər kimsə nəsə də istifa verər.
3 oyun uduzan komanda məşqdə istifə vermir. Artıq bu deyimsə problem yox, global. Tam olaraq itib yox, global problemdir də. Yəni biraz gülünc söhbətdir.